Gördüğünüz gibi İlham Aliyev başkomandan gibi ben bunu burada tespit etmişim. Evet. Güzel resim sergiledi. Allah size can sağlığı versin. Hakikaten de bayrağımız. Ben de gülümseydim. Ben de. Ben de. İlkeci koydum. Ben. Aha o da başlıyor. Aha o dedim. Dedim. İsmail Ahundov. İsmail Ahundov resim kararı ilk tiyatro resimi. Şahsı nasıl olur? Büyük edebiyatçı, alimdir. Ve Nizami'nin eserlerini tercüme edeyim, farslarım. Tarzandır. Bu medeniyet evinde derneği var. Allah'ın kervanı nefsusuz olur. Harbi ileride cephenin nefsle temin edilir. Nefs ustası olur. Ali Fettah Şahbazı. Fettah Şahbazı olduğu riyaziyatçı. Hasan Müflis, Müflis büyük şairdi. Yaxşı kasiteleri var, meclislerde okuyorlar. Novruz Aylar. Müslüman Mektebi'nin geçmiş direktörü. Hem de kompozitör, bestekar, Novruz Aydemiroğlu. Meşhur nagara çalan Gamber Ali Hacıyev. Onu baba kimi tanırdılar, baba takalüsü. Baba takalüsü, anlarım. Edirat Şunas, Füzyoğlu'nun gazellerini, şiirlerini ezber bilirdi. Anlarım. Novruz Gəncəli. Novruz Gəncəli haqqında doğrusu ilə məlumatım azdır, gerek saxlanmıyor. Novruz Gəncəli, yəni Abşurun elinin ziyalısıdır, amma bir müddət Gəncədə təhsil, tədris etdiyi üçün özünə Gəncəli, Gəncə şəhərinin adını təxəllüs kimi götürür. Ay, sağ ol. Allah rəhmət eləsin. Əli Baba Səyyar. Gözəl şair deyil. Allah rəhmət qazanları var. Var indi də. Tarzan. Tofiq Şahbazı. Tofiq Şahbazı, Tarzan. Demək olar ki, Avropanın bütün şəhərlərində qasır oldu olur. Bütün şəhərlərində. Mən ilə çox yaxın dost idi. Mənə danışardı. Filan şəhərdə oldu. Orada mən muzeyə girdim. Filan rəssam kvarterasında. Kvartera muzeyi doğmuşam. Ədibimiz Şuman Qədirzadə, Allah rəhmət eləsin. Mən orta məktəbdə oxuyanda onun qış nağlı romanını hamısı oxuyardı. Əldən Əli kitab, onun yazdığı kitab Əldən Əli keçir. Rəşid Tahirov. Hocamın aktör 50 il işləyib operada. Epizodik rolların bacarılı ifadəsi. İsmail məktəb qoruş. Operada. Məhəmməd Məhəmməd hər il Əliyağa Vahidin gecəsini təşkil edib yərdi məktəbdə. Bəli. Məzahir Abbasov. Məzahir Abbasov Soğuk İtifaya qəhrəmanı, çoxlu faşist teyarələrini vurub o vaxt. Ona görə ona Soğuk İtifaya qəhrəmanı adı verdi. Və gözəl Qəzəlxan Hacı Güldolu Fənai. Hə. Çox gözəl yaratmışsınız əsərini. Könlümün sevgili dindarı cəfalıymış ki, yüz səfadan onun hər cövrü səfalıymış ki. Bir anda təhsil alır. Həm axıldır, həm şairdir. Gözəl şeyləri var. Rustam Mustafayev. İsmail Ağundoğlu'na bir yerdə yetiştirdiler. Ədəbiyyat Müzeyinin yaranmasında bunların büyük rolu var. Hayır ki, faciəli surətdə vəfat edir, dənizdə boğulur. Məhməd Əli Əliyev. Məhməd Əliyev, bu Müsəf sanırım. Məhməd Əliyev, babam var, bu qardaşıdır. Kəndimizdə babam mənim var idi, gecə sünməni indirəkdə. Onun qardaşıdır. Kanadada. Onu göndərim də Kanadaya, orada soğuk, sətəkəm olur. Və
oradan başlayalım. Artık Evde Ağabey'de oldu. Güzel gecesini teşkil etmişler, inişi. Aha. Yazılımına gelebilmedim. Belki de çok güzel gecesi oldu, teşkil oldu. Yakışı şiirleri oldu, kazanlar. Mehmet Aliyev. Mehmet Aliyev. Dram sahnesinde hanımda rolünü ifade etti. Kör Arap'ın mahnesi ilk ifadçısı oldu. Yani Allah rahmet eylesin. Şehzadan eserinde Kör Arap'ın mahnesini ancak ifade etti. Hem şairdi hem muğannidir. Evet. Seyyid Ağa Allah rahmet eylesin. Seyyid Ağa'nın lakabı İnjinir Seyyid Ağa buna. Cümleten de mühendis işlediği için lakabı İnjinir. Çok güzel gezelleri var. Gazellerini bütün hanımlar okuyor. Fizik ilimleri doktoru, akademik. Güzel insan, çok medeni. Allah rahmet eylesin. Ve növbəti bizim iki eserimiz kalıp. Bu Namik Ahundu. Əsər yazmağı atasından öyrəndi. Şəfai nə olur? Şəfai hamı bilir ki, çox fəlsəfi durumda olan qəsərləri var. Qurban Şəfai. Məhəmməd Əli Şəfai. Nihayet bizim başkomandan. Ve yine de bizim Ali Başkomandanın portreti. Ve Elrıza müəllim, sizin bu el işleriniz Azerbaycan medeniyetinin, ince sənətinin bir nümunəsidir. Ben böyle deyirdim. Siz bütün ince sənətiniz... Ben buraya geldim. Çok hevesle işledim. 10-15 yıl karşısında bunları tamamladım. Məqsədim ancaq o olub ki, gələcək nəsil görsün ki, axı, belə şəxslər heç vaxt unutulmur. Bəli. Onları unutmaq mümkün deyil. Çünki bunlar öz fəaliyyətləri ilə bu yolda can qoyurlar, əziyyət çəkirlər. Onları necə unutmaq olar? Allah sizə də can sağlığı versin. O belə. Və həmişə yaradasınız gözəl rəsm əsərlərinizlə. Mənim başqa əsərlərim də var, ancaq bura sığmır da. Bəli, Allah sizə can sağlığı versin. İnşallah böyük bir sərgilərinizdə iştirak edək. Olurlar şəhərdə, böyük Vəcəyən Səməd Ağabeyinə sərgi salonu var. Bəlkə orada. Orada mənə təklif elədilər, nəsə inşallah imtina elədim. İstədim ki, o əvvəlcə burada olur. Öz torpağımızda birinci sərgilənsin inşallah, daha sonra Bakı şəhərində. Biz sərgiləyərik inşallah. Sağlıq olsun. Sağlıq olsun. Allah sizə can sağlığı versin. Çox sağ olun bizə müsahib oldunuz. Sizə çox minnətdaram. Siz çox sağ olun. Gəlmişsiniz. Qeyd edirsiniz. Zəhmətimə qiymət verirsiniz. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Və biz hal-hazırda Bakının 39 kəndindən biri olan Qədim Maşnağı kəndindəyik. Və Qədim Maşnağı kəndinin Hacağa Abbasov adına Maşnağa Mədəniyyət Mərkəzindəyik və bizim bugünkü müsahibimiz rəssam Əlirza Əliyevlə həm söhbət olduq və Əlirza Əliyevin rəsm əsərləri ilə tanış olduq ki, məhz bugün Maşnağa Mədəniyyət Mərkəzində sərgilənir. Siz də gəlin və belə gözəl tarixi daha yaxından tanış olun, tarixə tanış olun. Sağ olun, salamat qalın.